Vətəndaş Kərim Kərimli bu gün fəvvarələr meydanında etiraz edib. Kərim Kərimli ölkədə sahibkarların incidilməsini, monopoliyanın olmasını səsləndirdi. Əraziyə gələn polislər Kərim Kərimli həbs edərək Səbai rayon polis idarəsinə aparıblar. Belə deyək də, 2015-ci dekabrından sonra manatın ikinci dəfə devalvasiyasından sonra ölkədə vəziyyət tamam dəyişibdir. Yəni insanlar belə deyək, əvvəllərin 1-2 qəpik pul qazana bilirdilər, indi onu da qazana bilmirlər. İnsanlar və hətta aclıqdan əziyyət çəkən kifayət qədər insan var. Kifayət qədər insan var ki, öz ailələrinə çörək apara bilmirlər və öz ailələrinə çörək apara bilmirlər. Bunun üzərinə dövlət insanlara kömək eləməkdənsə, əksinə onlara mane olur. Onların 5-3 manat, belə deyək də, dövlət yox, daha doğrusu hakimiyyət insanlara kömək eləməkdənsə, onlara mane olur. Onların 5-3 manat gəlirlərinə də, belə deyək, göz dikir. Və onda xüsusən, belə deyək, hakimiyyətin rayonlarda, ərazilərdəki polis sahə müvəkkilləri, icra nümayəndələri bu işi görürlər. Konkret problem olaraq, yəni ki, Abşeron rayon, yəni ki, Xırdalan şəhərində də belə deyək. Yəni ki, ona gəlib siz özünüz də düzdür, onu sübut eləmək mümkün deyil, elə bir sistem qurublar ki, heç cür sübut eləmək mümkün deyil. Biz artıq uzun müddətdə haqqımızı oradan tələb eləyik, oğurlanmış, yəni polis və icra tərəfindən oğurlanmış, yəni onların da iştirakı ilə oğurlanmış məhsulumuzu tələb eləyir, amma ala bilmirik. Əksinə bunları, yəni ki, bunun üzərinə, belə deyək də, yəni insanlara polis kömək eləməyin əvəzinə, insanlara polis kömək eləməyin əvəzinə muayene olur, onların məhsullarını əlindən alır, belə deyək. Və orada monopolist var, yəni həmin o ərazidə, o bütün rayonlarda var həmin monopolist. Siz nə məhsullar var, siz nə işlə məşğulsun, nə iş görürsünüz? Meyvə tərəvəz ticarətidir, topdan satışıdır, belə deyək. Harada? Xırdalan şəhərində. Bazardadır bu, ya ev dükandır, necədir? Dükanlara da verilir, bazarlara da verilir, yəni ki, fərqi yoxdur. Amma topdan satışdır və o topdan satışda bütün rayonlarda vəziyyət belədir. Bir monopolist baxır və topdan satışı bir monopolist təşkil edir. Və bütün rayonlar deyəmərəm, amma Xırdalanda dəqiq elədi. Və o monopolistdə də birbaşa şəraiti bu sahə müvəkkili ilə belə deyək, icra nümayəndəsi özü yaradı. Məhsulu böyük məbləğdə, yəni tonlarla, 10 tonlarla insanların tək biz deyilik. Yəni orada insanlar var ki, artıq haqlarını istəməyə qorxurlar, çəkinirlər. 10 tonlarla insanların məhsulları birbaşa polis və icra nümayəndəsi. Hə düz deyək, adi şəxslər də iştirak edib bu məsələdə. Amma polis və icra nümayəndəsi tərəfindən oğurlanıb və oğurlanıb, açıq şəkildə oğurlanıb. Hətta bəzi hallarda zor da göstəriblər. Yəni etiraz aksiyasıdırsa da etirazımı da eləyəcəm sonuna qədər. 23 il taladız ölkəmizi yetərli, bu millətə zülmünüz betərdən də betərdir. 23 il taladız ölkəmizi yetərli, bu millətə zülmünüz betərdən də betərdir. Bu qədər olmaz artıq, yəni ki, onsuz da milyardlar yiyirsiniz, neftin milyardları sizindir, digər gələn milyardlar sizindir, almazlar qızıl yataqları. Artıq kasıb üsubun belə deyək də, yəni ki, cibinə 5-3 manatına da yəni göz dikməyin.